Tanınmış müğənni Səyyad Əlizadə koronavirusa yoluxub. Yeniyavaz.com xəbər verir ki, bunu reportu açıqlamasında müğənninin qohumu Razim Qarayev deyib. O bildirib ki, Səyyad Əlizadə 10 gün əvvəl koronavirus infeksiyasına yoluxub. Ötən gün vəziyyəti ağırlaşıb. Axşam təcili yardım çağırmışdı. Bugün səhhəti daha da pisləşdiyindən Xızı rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hazırda reanimasiya şöbəsindədir və süni nəfəs aparatına qoşulub. Müalicəsi davam etdirilir, ancaq vəziyyəti ağırdır. Allah şəfa versin. Bugün Sabirabadda baş verən ağır yol qəzasında həlak olan şəxsin Xaçmaz rayon icra hakimiyyətinin vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin rəsmisi Elşən Ağayev olduğu müəyyənləşib. Publika az xəbər verir ki, hadisə Yastıqoba kəndində qeydə alınıb. Tofaş markalı avtomobillə Vaz 2107 markalı avtomobillə toqquşması nəticəsində daha nəfər 1993-cü il təvəllüdlü Baxşəliyeva Şəfaqət Əsəd qızı, 1979-cu il təvəllüdlü Fərhadov Rövşən Yusif oğlu, 1996-cı il təvəllüdlü Baxşəliyev Sədi Adil oğlu və 1993-cü il Baxşəliyev Əli Adil oğlu müxtəlif xəsarətlər alıblar. Qeyd edək ki, Elşən Ağayev vətən müharibəsi iştirakçısı idi, Allah rəhmət eləsin.